Mən Pərviz Beyləqanlı, bu rəvayətimi atasının adından 2-ci Qarabağ döyüşlərində qəhrəmancasına şəhid olan Mikailzadə Mikailin xatirəsinə həsr edirəm. Salam mənim əziz və hörmətli olan millətim, yenə də bir şəhid haqqında var mənim rəvayətim. Sizə danışım şəhid Mikail haqda, siz də dinleyin. O qəhrəman can qoyub Qarabağda, siz dinleyin. Mikailzadə Mikail 92-ci ildə Beyləqanda anadan olub qışadlanan fəsildə. Öz vətənlə bağlı idi hələm uşaqlığından, hamı danışırdı hər zaman onun qoçaqlığından. Diqqət edin, yavaş-yavaş davam eləyir söhbətim. Ömür davam eləyir, məqamda çatır millətim. Mikailzadə Mikail gedir hərbi xidmətə, bir il yarım xidmət edir doğma vətəni millətə. Sevik alayda xidmət edir, alır savuş rütbəsin. Hərbi titək qoruyurdu doğma əziz ölkəsin. Dört dənə fəxri fərmanla xidmətin vurur başa. 2012-ci ildə qayıdır evinə bir başa. Mikail o qədər öz vətəninə canı ilə bağlı idi. Torpağı işğalda idi, ürəyi də dağlı idi. Elə bu səbəbdən 6 ay sonra gəlib qərarə. Müddətdən artıq orduya qayıdır igid dübarə. Xidmət eləyir xüsusi təyinatlı qüvvədə. Daxili qoşunda, yəni Kobra adlı bölmədə. Kişi kimi xidmət eləyir, çəkir vətən qeyrətin. Göstəribdi hər bir də hər vaxtı öz süzayətin. Mikailin ən böyük arzusu bu olub hər zaman. Sevdiyi insanla edə özünə gözəl toy nişan. Elə bu cür də oldu igid, gözəl götür qoy elədi. Ata anası Mikail üçün yadda qalan toy elədi. 2020-ci ilin fevralın ikisində ailə qurur, hamı yığılır xeyr iş məclisində. Mikail toyundan sonra yenə qayıdır xidmətə. İgid kimi xidmət edir vətənə, həm millətə. Bir neçə ay ötür keçir, əmir gəlir onlara. İrəli gedin, qanud durun siz yağı düşmanlara. 2020 sentyabr ayının 27-si Mikail başlayan zamanda vətən müharibəsi. Döyüşə başlayır, yəni ki şirkimi Cəbrayılda. Düşmənini məhv eləyir daimi Cəbrayılda. Əmir gəlir Hadrut istiqamətinə gedirlər. Dəmir yumruq ilə şərəfsizləri məhv edirlər. Mikail Hadrut istiqamətində də meydan eləyir. Düşməni dərbədər salır, yəni ki tufan eləyir. Fəal iştirak eləyib Laçın döyüşlərində. Çəkinmədən irəli gedib zəfər yürüşlərində. Həkəri çayın keçib bağlayırlar Laçın kaldorun. Gətirirlər həmən döyüşdə düşmənlərin sonun. Komandirlərindən onlara var idi göstərişlər. Başlayır daş altında, Şuşa uğrunda döyüşlər. Həmən döyüşlərdə sücayət ilə can qoyur. Düşməni məhv eləyərək onların dərsin soyur. O qorxmadan, çəkinmədən irəliyə can atırdı. Düşməni dərbədər salıb ana torpağı alırdı. Mikail hər zaman deyərdi şəhid olacam mən. Yaddaşlarda silinməyən iz qoyub qalacam mən. Elə o cür də oldu şəhidliyin içir şərbətin. Mikail Şuşa döyüşündə igid kimi can verir. Vətəni üçün şəhid olur, o cənnətə yüksəlir. Mikail birlikdə dostu Orxan ilə şəhid olur. Öz qanı ilə zəfərin tarixini yazan igid olur. Şəhid nəşini götürüb dostları, qardaşları. Yəni iki gündən sonra xidmət yoldaşları. Qazaqlı Raufla bir də ki Beyləqanlı Ruslan. İki şəhidi gətirirlər Füzuliyə yan bayan.
çaylın cənazəsi gətirilir beyla qanına. Yəni ki bir dalaşmaq üçün dədə baba ünvanına. Beylaqanın şəhk qəsəbəsi qarşılıyır igidini. Bütün rayon izdihamla dəfn eləyir şəhidini. Beylaqanın şəhidlər xiyabanında dəfn olur. Şəhid atası şəhid anası ürəkdə dərdlə dolur. Anası hər zaman öpərdi Mikaylın boğazından. Yazıq ana dözənməyir ürəyinə vırılan dağa. Gözü onun da tək balası qoyulubdur torpağa. Mikayl evin ləzzəti idi, həmçinin də dadı idi. Ata ananın baş tacı idi, tək oğul övladı idi. Şəhidliyindən iki ay sonra olur övladı. Oğlu olur uğur qoyulur həmən övladın adı. Mikayl sağ olanda bilirdi olacaq övladı. Özü demişdi uğur olacaq mənim oğlumun adı. Oğlu uğur Mikayldan yadigar qalıb bizə. Onu qorusun böyük Allah gəlməsin heç vaxt gözə. Şəhid balası unutmayaq iftixardır bizlərə. Uğur bala Mikayldan yadigardır bizlərə. Mikayl kimi oğulları unutmarıq biz qəti. Onlar öz canı ilə qordu doğma vətəni milləti. Biz hər zaman baş əyirik şəhidlərin önündə. Çünki onlar irəli gedib vətənin dar günündə. Canlarını qurban edib torpaq azad etdilər. Bu millətin qüdrətini hər kəsə görsətdilər. Şəhidlərlə fəxr eləyir bütün Azərbaycan. Şəhidlər ölməzdi ürəklərdə yaşayır hər zaman. Onları cənnətdə qarşılayan İmam Hüseyndi. Çünki şəhidlər ağası olan Ağa Hüseyndi. Hər birimiz borçluyuq şəhidlərə. Canı vətən tüm verən igidlərə. Cəmi şəhidlərimizə rəhmət deyirik qəni qəni. Çox sağ olun diqqət ilə dinlədiniz siz məni. Qarşınızda baş əyirəm mənim əziz millətim. Sözümü xitam eyləyirəm sona çatır rəvayətim. Qarşınızda baş əyirəm mənim əziz millətim. Sözümü xitam eyləyirəm sona çatır rəvayətim.